UNESCO'ya gelip pis kokulu Chinatown'a gelmemem mümkün değil. Burada dünyanın en büyük Chinatown'u, yani Çin merkezi değeri, Çinlilerin merkezi San Francisco'dadır. Məlumat aldığım herkes Chinatown'un en meşhur şehir Çin masajı olduğunu dediler. Yani Asya masajı olduğunu dediler. Ne kadar olduğunu bilmirəm. Ama burada Chinatown'da en çok, yani belə deyək, mağazaları ilə də məşhurdur. Mənim fikrimdə, çünki mən artıq gəzdim buranı. Burada Çin bərbərxanası, Çin mağazaları, hansı içində ədviyyatlardan tutmuş oyuncaqlara kimi hər bir şey satılan bir mağazadır. Görürsünüz, burada təyyarə maketləri falan satırlar. Burada masaj salonudur. Hansı ki, for men and women masaj salonlarıdır. Asiya masajı, Çin'in özünə məxsus geyimləridir, Çinlilərə, yəni Çin xalqının geyimləridir. Daha doğrusu dərzidir bura, içəridə dərzilər var. Ümumiyyətlə, Çinlilər dünyanın ən çox yəni saya topluluğa malik xalqıdır, Çin xalqı. Və ona görə də Çinlilər hər böyük şəhərlərdə, Amerikanın bütün böyük şəhərlərində Chinatown deyilən bir mərkəzləri var. Hansı ki, orada Çinlilər yaşayır, orada öz xidmətlərini göstərir, orada, yəni, daha doğrusu burada hazırda mən Çindəyəm. Özlərinin bizneslərini açırlar, şirkətlərini qururlar, restoranlarını açırlar, hər bir şeyini edirlər və ona görə də Chinlilərin, yəni Çinlilərin buna uyğun, belə deyək, şəhərə uyğun öz mədəniyyətlərini göstərirlər. Burada yəqin ki, öz tədbirlərini keçirirlər. Binanın arxası çox böyükdür. Burada yəqin ki, öz tədbirlərini keçirirlər, özlərinin lazım olan toylarını, mərasimlərini eləyirlər. Burada Çin restoranı var. İyi çox bərbaddır. Hal-hazırda hava soyuq olduğu üçün bir o qədər iyi yoxdur, amma hava isindisə ucə gəlir, iyi, dəhşət bərbad iyi var. Burada oyuncaqlar, zırh paketlər, fişənglər falan satırlar yeni ilə görə. Çindən gətirib satırlar, yəni. Tutub eləyən də yoxdur. Burada Çinlilərin müxtəlif uşaq servisləri, kindergardenları, hətta bunların skulları var. Chinatown-un ən məşhur yerlərindən biri də havadan asılmış Çin mədəniyyətinə məxsus şarlardır. Hansı ki, bu küçə boyu havadan həmin şarlar asılıb və ilk öncə arxamdakı bu gözəl mənzərədən başlamaq istəyirəm. Burada başqa bir Çin Mədəniyyət Mərkəzi binası var, hansı ki, burada tədbirlərini keçirirlər və küçədə yenə də o digər küçələr kimi restoranlar və ticarət dükanları var, yəni mağazalar var və şarlar var və bu turistlərin diqqətini cəlb edən bir şeylərdəndir. Çin Mədəniyyət, yəni Çin Chinatown-a, San Francisco-ya gələn turistlərin diqqətini cəlb edir. Həmçinin rəngarəng binalar var və hansı ki, hippi mərkəzində də, hippi streetdə də belə bir binalar vardı. Amma çox gözəl binalar var burada. Bu arxamda indi görəcəksiniz, çoxlu sayda turistlər var və hamısı bu binanın şəklini çəkmək, binanın qabağında şəkil çəkmək istəyirlər. Bir vaxtca da sizə binanı bu tərəfdən göstərim. Amerikan bayrağı və altındakı bina. Burada da həmçinin digər bir rəngarəng bina. Burada da tikinti gedir. Başqa bir binada tikinti gedir. How much is it? 199? 209. But it says 199.
129 pound. 那个 one pound. Oh, okay. Oh. Oh, oh, just okay. Thank you. Thank you. No, I don't need it. It's fine. Sanki onda sabahlık gördüm. Çok sevdiğim bir şeydi. Bir şey yiyeceğim bunu. Hatta çabak şey mangalın üstünde de pişirip yiyeceğim. Aldım ardısı. 2 dolarlık sabahını aldım. Yarım kilo. Bir de burada ne isteseniz var. Kurutulmuş meyveler, çöbelekler. Ne bileyim. Ne isteseniz taparsın. Yani. Burada badam da çok ucuz kıymetli. Yani oldukça ucuz kıymetli. Hatta belə deyə bilərəm, ləfə 2.99-dur, pound-dur, bu düzdür, qaralı quraldı, amma yaxşısı da var yəqin ki, başqa dükkan var da. Həmçinin Chinatown-un içində burada bir Pekin bazarı deyilən bir yer var, hətta web saytını da göstərir. Qarşısında yenə də bu Çinlilərin mədəniyyət rəmzi olan şarlar, məmurların adı nədir? Şarlar var və elektronik dükkanlar və digər dükkanlar var burada və aksesuar dükkanları var içəridə. Görürsünüz, şamdan gəmi hazırlayıblar, adi bildiyimiz şamdan və digər suvenirlər var, hansı ki dükkanlarda, suvenir dükkanlarda çox maraqlı bir suvenir dükkanlar var burada. Çin mədəniyyətini yəni burada tapa bilərsiniz yəni. Həqiqətən çox maraqlı və San Fransiskoya gələnlər üçün gözəl bir yerdir bura. Burada geyim parça dükanları var. Bayaq da sizə bir dərzi dükanı çəkmişdim. Burada yenə də aksesuarlar, dükanlar, şey, stəkan bölünə, boş qabrəmin belə şeylər satırlar. Yenə də Çin aksesuarları. Ümumiyyətlə, Amerikanlılar sevirlər hər mədəniyyətdən bir aksesuar alıb evlərinə qoymağa. Bəlkə də ona görədir, ya da ki, nə bilim, hər hansı bir şeyə görə. Dronlar satırlar, kameralar satırlar, maraqlı kameralar var, Çindən gəlir. Yəqin ki, bir içəri girəcəm burada. Gambling var, oyun dükkanıdır. Burada uşaqlar üçün narışlık falan satırlar, belə şeylər. Drone zat, oyuncaqlar. Burada da oyun. Kapıyı salan avtomat. Day. Yadından çıxdı ya, musiqi alətinin adı. Kamança. Kamança çalır. Burada da yenə maraqlı bir yer. Burada güzel bir aksesuarlar var. Oh, California bayrağın altında neyli renkler var mı? Şey diyeyim. Burada güzel aksesuarlar var. Hırda hırda. Çatırlardan tutmuş. Bu arkamda gördüğünüz divar şekilleri de Chinatown'un içindedir.
görmüş mütləq, yəni həm dünyanın ən böyük Çin Town-u, yəni Çin mərkəzini görərsiniz, həm də ki sizin üçün də maraqlı olar məncə ki, məncə yəni Çin Town-da gəzmək və Çin Town-da belə deyək şəkil çəkdirmək, çünki çox maraqlı yerdir, çox gözəl yerdir. Müxtəlif, əgər Çin mətbəxini sevirsinizsə, Çin restoranlarını sevirsinizsə, burada istədiyiniz məhsul, yəni Çin mətbəxinə aid məhsulları tapa bilərsiniz, yəni yeməkləri tapa bilərsiniz və ağız dadınıza uyğununu seçib yeyə bilərsiniz. Mən Asiya mətbəxini sevmirəm, biraz daha doğrusu iyrənirəm, yəni təmizliklərindən də bilmirəm təmizliklərinə görə yoxsa nəysə. Amma sevənlər varsa, sushi sevənlər, məsəl üçün Yapon mətbəxindən sushi restoranları gördüm bir neçə. Əgər Yapon mətbəxi istəyirsinizsə, yəni o da var burada. Amma yenə deyirəm, San Francisco-ya gəlirsə, Amerikada, Kaliforniya ştatına gəlirsə, San Francisco-nu mütləq görməyi məsləhət görürəm. Golden Gate Bridge-dən tutmuş, hansı ki Chinatown-a və digər parklar var ki, növbəti San Francisco səyahətində çəkəcəm oranın videolarını. Məsələt görürəm ki, çəkəsiniz buralarda özünüzü, daha doğrusu gələsiniz buralarda özünüzü uyğun, ağız dadınıza uyğun restoranlara gedərsiniz və gözəl yerlərdə şəkil çəkəsiniz. Bu qədər. Chinatown-dan videom bu qədər. Özünüzə yaxşı baxın. Çox sağ olun.